İqtisadiyyat xəbərini təqdim edirəm. İsveçrə vətəndaşları şərtsiz əsas gəlir ideyasını rədd edib. Ümummilli referendumun nəticələrinə görə səs vermə hüququlu əhalinin 78% işləməsindən və ya işsiz olmasından asılı olmayaraq bütün vətəndaşlara 2500 İsveçrə frankı məbləğində aylıq ödənişlərin verilməsi təklifinin əleyhinə səs verib. Yerli siyasətçilər və biznes təmsilçiləri referendum nəticələrini alqışlayaraq bunun İsveçrə xalqının müftəq qazanc istəməməsi kimi qiymətləndirib.